Dünyanın kosmosdakı ən yaxın qonşusu Ay. Dünyanın kosmosdakı ən yaxın qonşusu və tək peyki Aydır. Dünya ilə Ay arasında məsafə mərkəzdən mərkəzə 384.400 km, səhtdən səhtə isə 376.284 km-dir. Ötən əsr ərzində 4 yanvar 1912-ci ildə Dünya və Ay bir-birinə ən yaxın günü yaşadılar. O gün aradakı məsafə səhtdən səhtə 348.259 km, mərkəzdən mərkəzi isə 356.375 km idi. 2 mart 1984-cü ildə isə aradakı məsafə ən çıx ölçüyə çatdı. O gün Dünya və Ay bir-birlərində mərkəzdən mərkəzə 406.711 km, səhtdən səhtə isə 398.590 km uzaqda idi. 3 milyard 900 milyon il əvvəl isə aradakı məsafə dünyanın radiusunun bir neçə dəfəsi qədərdir. O dövr Gesternik-Horn dövrü adlanır. Ayın radiusu 3475 km-dir. Kütləsi isə 7.23 vurulsun 10 ton sıxlığı və 3342-dir. Orta hesabla orbit sürəti saatda 3680 km-dir. Aya ilk birbaşa eniş 14 iyul 1959-cu il Moskva saatı ilə gecə yarısından 2 dəqiqə 24 saniyə keçərkən Luna 2 adlı kosmos gəmisi tərəfindən həyata keçirilib. Luna 2 Mare Spenalis adlı əraziyə endi. Ayın gizli üzünün ilk fotoları da 70.400 km məsafədən 7 oktyabr 1959-cu ildə Rusiyaya məxsus Luna 3 tərəfindən saat 06:30-da çəkildi. Aydan dünyaya çatan ən qədim cisim Apollo proqramının ekipajı tərəfindən gətirilən 4 milyard 720 milyon yaşındakı ay torpağıdır. Mavi Ay. Mavi Ay 26 sentyabr 1950-ci ildə Kanadada meydana gələn 100 min hektarlıq meşə yanğını zamanı sulfid partiklərinin üst atmosferə qədər çatması səbəbilə ay dünyanın bəzi hissələrində, məsələn İngiltərədə mavi görünürdü. Yaşıl Ay. 27 avqust 1883-cü ildə Krakatoa vulkanının püskürməsindən və 17 yanvar 1884-cü ildə Stokholmda ay 3 dəqiqə müddətdə yaşıl göründü. Ən böyük ay krateri. Ay səthinin yalnız 59%-u dünyadan görülə bilir. Bütün dünyadan görünən ən böyük ay krateri Ayın cənub qütbünə doğru yer alan Baile krateridir. Uzunluğu 295 km, dərinliyi isə 4250 metrdir. Ən dərin Ay krateri. Ayda məlum olan ən dərin krater Nefton krateridir. Dərinliyi 7000 ilə 8850 metr arasındadır. Ayın görünən ən parlaq nöqtəsi. Ayın birbaşa görünən ən parlaq nöqtəsi Aristarkusdur. Ən yüksək Ay dağı. Ayda dəniz olmadığından dağların hündürlüyü 1738 km radiusunda bir kürəyə görə hesablanır. Bu hesaba görə Amerikalı astronavtlar tərəfindən ayda görülən ən yüksək dağ Descartes yüksəkliyidir. 27 aprel 1972-ci ildə Amerikalı astronavtlar John Watts Young və Charles M. Duke Jerry tərəfindən ilk dəfə müəyyən edilən bu dağın hündürlüyü 7830 metrdir. Aydakı temperatur fərqləri. Günəş tam zenitdəykən ay ekvatorunda temperatur 117.2 dərəcə olur. Günəş batarkən 14.4 dərəcə olan temperatur gecə mənfi 162.7 dərəcəyə qədər düşür. Bu cür videoların davamını görmək istəyirsinizsə, videoları bəyənin və şərhlər yazın və ən əsası kanala abunə olmağı unutmayın.